BMT-nin iqlim dəyişikliyi üzrə 21-ci konfransı çərçivəsində IDEA İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyeva, Mərkəzi və Şərqi Avropa üzrə Regional Ətraf Mühit Mərkəzinin icraçı direktoru Marta Jigeti Bonifertlə görüşdü. Görüşdə IDEA və Regional Ətraf Mühit Mərkəzi arasında həyata keçirilən əməkdaşlıq nəzərdən keçirildi və gələcəkdə birgə layihələrin reallaşdırılması müzakirə olundu. Tərəflər gələcəkdə təhsil, ictimai maarifləndirmə, biomüxtəliflik, məlumat və təcrübə mübadiləsi, birgə nəşrlərin buraxılması, regional və beynəlxalq tədbirlərin keçirilməsi imkanları barədə fikir mübadiləsi apardılar. Heydər Əliyev Fondunun vitse-prezidentinin BMT-nin səhralaşma ilə mübarizə üzrə konvensiyasının icraçı katibi Monik Barbutla görüşündə isə IDEA və BMT-nin səhralaşma ilə mübarizə üzrə konvensiyası arasında əməkdaşlığa dair anlaşma memorandumu imzalandı. Görüşdə Azərbaycanda yaşlılıqların artırılması ilə bağlı dövlət səviyyəsində görülən işlərə dəstək verilməsi məqsədi ilə IDEA İctimai Birliyi tərəfindən ölkə ərazisində ümumilikdə 5 milyondan artıq ağacın əkilməsi yüksək qiymətləndirildi. Leyla Əliyeva bildirdi ki, IDEA-nın layihələrinin uğurunun təməli İctimai Birliklə gənclər arasında mövcud olan qarşılıqlı anlaşma və sıx bağlılıq təşkil edir. Leyla Əliyevanın BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasını icraçı katibinin müavini Richard Kinley ilə görüşündə isə IDEA-nın BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasına üzvlüyü, Bakıda iqlim dəyişikliyinə həsr olunan beynəlxalq tədbirlərin keçirilməsi, iqlim dəyişikliyinin fəsadlarının aradan qaldırılması ilə bağlı qabaqçıl təcrübənin öyrənilməsi sahələrində mümkün əməkdaşlıq perspektivləri müzakirə edildi. Qeyd edildi ki, IDEA Azərbaycanda biomüxtəlifliyin bərpası və ictimai maarifləndirmə sahələrində geniş təcrübəyə malikdir və bu baxımdan hər iki təşkilat arasında əməkdaşlıq üçün əlverişli zəmin var. Təbiətin mühafizəsi naminə Beynəlxalq Birliyin baş direktoru Inger Andersen ilə görüşdə diqqət mərkəzində saxlanılan məsələlər, təhsil, fauna və floranın mühafizəsi, xüsusi mühafizə olunan ərazilərin idarə olunması, ictimai maarifləndirmə və digər sahələrdə əməkdaşlıq imkanları oldu. Təbiətin mühafizəsi naminə Beynəlxalq Birliyin IDEA ilə əməkdaşlıqdan məmnunluq ifadə olundu. Gələcəkdə bu tərəfdaşlığın daha da inkişaf etdirilməsinin vacibliyi vurgulandı. İqlim dəyişikliyi üzrə 22-ci konfransın gələn il Mərakeşdə keçiriləcəyi gözlənilir. Leyla Əliyeva tədbir çərçivəsində Mərakeşin pavilyonu ilə tanış oldu. Bu, ölkənin ətraf mühit naziri Həkimə Hait ilə görüşdü. Görüş zamanı ətraf mühitin qorunması ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparıldı.